oxumaqla təkcə mütaliəmizi gücləndirmirik. Oxumaq yaddaşımızı, məntiqimizi, düşünmə qabiliyyətimizi yaxşılaşdırır. Bunlar da öz növbəsində insanlarla əlaqəmizə müsbət təsir eləyir. Oxuyan insanın cümlə qurmaq bacarığı da seçilir. Fikirlərini daha aydın, daha səlis izah eləyə bilir. Kitab oxumaq həm də insanı stresdən azad eləyir. Belə bir deyim var. Başqalarının həyatı ilə maraqlanmaq istəyirsinizsə, kitab oxuyun. Bəli, deyə bilərik ki, oxumaq insanları həm də lazımsız düşüncələrdən, qeybətdən uzaqlaşdırır. Kitab oxumağa sərf edilən zaman heç vaxt hədər getməz. Vaxtınızın və düşüncələrinizin dəyərini qoruyun.